Yaxın günlərdə Şuşaya ilk dəfə turlar təşkil olunacaq. Ayın 18-dən etibarən yaşı 18-dən yuxarı olan Azərbaycan vətəndaşları turlar vasitəsilə mədəniyyət paytaxtına səfər edə biləcəklər. Bəs səfər edənlər hansı məbləği ödəməlidirlər? Tur çərçivəsində hansı məkanları ziyarət etmək mümkün olacaq? Bu barədə daha ətraflı əməkdaşımız Rəqsanə Nəzirova danışacaq. Şuşanı yalnız başqalarının dilindən eşidib təsvir edənlər indi nəinki oranı ziyarət edəcək, hətta bir neçə gün Şuşada qala da biləcəklər. Ən böyük arzularımdan biridir mənim, əlbəttə Şuşaya getmək, Şuşanı görmək. Özdə 30 ildən sonra əlbəttə çox istərdim. Səfər eləməmişəm, amma çox istəyərəm. Yəni qiymətlər imkan versə, ucuz olsa, yəni hamı getmək istəyər məncə. Səfər zamanı müəyyən tələblər də var. Belə ki, səfər edən mütləq 18 yaşdan yuxarı olan Azərbaycan vətəndaşı olmalıdır. Bəli, bu fürsəti əldən qaçırmamaq üçün vətəndaşlar 2 və 3 günlük turlarda ilk dəfə olaraq Şuşa şəhərində oteldə gecələməklə Füzuli şəhərinin mərkəzinə də gedəcəklər. Bundan başqa ilk şəhid abidəsinin ziyarəti, Cıdır düzü, Vaqif məqbərəsi və digər simvolik yerləri gəzib görmə imkanı qazanacaqlar. Şuşanın Gəncə qapıları, Mehmandarovların evi, Bülbülün ev muzeyi, Qazancı kilsəsi, Yuxarı Göfərağa məscidi, Mehmandarovların evi kimi bir sıra tarixi abidələri ziyarət etmək şansı əldə edirlər. Turlar 2 və 3 günlük olaraq təşkil olunacaq. 2 günlük turlarda bir gün Şuşada gecələməklə qiymət 215 manatdır. 3 günlük turlarda isə 2 gün Şuşada gecələməklə qiymət 370 manat təşkil edir. Şuşaya təşkil olunan turların qiymətlərinə avtobusla transfer, oteldə yerləşmə, bələdçi, səhər yeməyi və digər xidmətlər daxildir. Qeyd edək ki, bütün bəndlər üzrə xərclər mümkün qədər minimum qiymətlərlə hesablanıb. Təbii ki, bu tələb və təklifdən irəli gəlir. Hal-hazırda Qarabağda otellərin sayı bildiyimiz kimi azdır. Xarı, Bülbül və Qarabağ otelindən söhbət gedir. Təbii ki, iqtisadiyyatın tələb və təklif qanunu var. İstər-istəməz otellərin sayı artdıqca qiymətlərə bu təsir eləyəcək. Gələcəkdə Ağdamada turlar olarsa, Ağdamda da otellər açılır və yaxud bilirsiniz, havalimanlarımız Füzulidə, inşallah Laçında falan. Harda havalimanı varsa, harda otellər çoxdursa, restoranlar çoxdursa, ora bir infrastruktur yol da çəkilib bildiyiniz kimi. Getdikcə qiymətlərə bu faktorlar təsir eləyəcək. Bəli, müsahibin də qeyd etdiyi kimi gələcəkdə digər azad edilən ərazilər minalardan təmizlənib turistlər üçün infrastruktur qurulduqca belə səfərlərin coğrafiyası da genişlənəcək. Onu da deyək ki, vətəndaşlar tur paketləri turizm şirkətlərindən əldə edə bilərlər. Rəqsanə Nəzirova, Zaur Ağamir, Rüfət Əliyev, İTV Xəbər.